Sessiyanı açan Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Seragəldin tədbir iştirakçılarını salamladı. Forumda aparılan müzakirələrin xüsusi əhəmiyyət daşıdığını vurğuladı. Sonra çıxış üçün sözü Prezident İlham Əliyevə verdi. Xanımlar və cənablar, sabahınız xeyir. Bakıya xoş gəlmisiniz. Mən bütün qonaqlarımızı illik Qlobal Bakı forumunda salamlayıram. Əvvəlcə mən bizimlə olduğunuza görə sizə təşəkkürümü bildirirəm. Mən eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzini təbrik edirəm ki, bu illər ərzində çox əla işlər görmüşdür və belə bir mühüm beynəlxalq tədbiri təşkil edir. Biz çox fərəhlənirik ki, Qlobal Bakı forumu qlobal gündəlikdəki mühüm məsələlərin həllində aparıcı beynəlxalq platformalardan birinə çevrilib. Mən dünən idarə heyətinin üzvləri ilə görüşdüm. Bugün söyləmək istərdim ki, biz mərkəzin bütün üzvlərinə, onun idarə heyətinə, həmsədrləri, xanım Vayra Viki Freibergaya, cənab İsmail Seragəldinə, mərkəzin həqiqətən böyük transformasiyasına verdikləri töhfəyə və dünya miqyaslı fəaliyyətinə görə minnətdarıq. Mən həmçinin söyləmək istəyirəm ki, biz Beynəlxalq Mərkəzin üzvlərinin Azərbaycanda ötən ilin noyabrında keçirilmiş COP29 tədbirində fəal iştirakını görməkdən çox məmnun olduq. Mərkəzin bəzi üzvləri Məşvərət Komitəsində iştirak edirdilər. Mərkəz 16 panel müzakirəsi keçirdi. Əslində onlara ev sahibliyi etdi, onları təşkil etdi və öz pavilyonu ilə daha çox panel müzakirələrdə iştirak etdi. Bir sözlə, həqiqətən bu COP29-un uğruna böyük töhfə idi. Bu, ötən il Azərbaycanda əsas beynəlxalq tədbir idi. Biz həqiqətən çox fərəhlənirik ki, təxminən 200 ölkənin yekdil qərarı ilə seçildik. Bu bizə olan hörmətin, etimadın təzahürü, eləcə də yaşıl keçid üzrə fəaliyyətimizə verilən qiymət idi. Baxmayaraq ki, biz faydalı qazıntılarla zənginik, gündəliyimizdə bərpa olunan enerjiyə diqqət yetirilir. Bugün artıq qərara alınıb ki, gələn illərdə Azərbaycanın bərpa olunan enerji imkanları faydalı qazıntıdan olan enerji istehsalına demək olar ki, bərabər olacaq. Bugün Azərbaycanda yaradılmış enerji istehsalı imkanları 8 gigawattdır. 2030-cu ilə qədər biz bərpa olunan enerjidən, əsasən günəş və küləkdən, o cümlədən Azərbaycanın azad edilmiş ərazilərdəki hidro resurslardan əlavə 6,5 gigawatlıq enerji güclərimiz olacaq. Beləliklə, biz bugünə olan potensialımızı demək olar ki, 2 dəfə artıracağıq. Bunun sayəsində biz nəinki neft və qazı, o cümlədən yaşıl enerjini də ixrac edə biləcəyik. Bu rəqəmlər tamamilə realdır. Onlar artıq imzalanmış müqavilələrə və anlaşma memorandumlarına əsaslanır. Biz artıq həmin layihələrin icrasını görürük. Beləliklə, düşünürəm ki, Azərbaycanda COP29-u təşkil etmək qərarı Azərbaycanın öz enerji sərvətlərinə çox məsuliyyətli yanaşmasından irəli gəlir. Bir daha qeyd etmək istəyirəm ki, ölkə enerji təchizatı baxımından qıtlıqla üzləşmir. Əksinə, bugün Azərbaycan ondan artıq ölkənin enerji təhlükəsizliyinə töhfə verir. Onların 12-si Azərbaycandan təbii qaz alır. Bu 12 ölkədən 10-u Avropa ölkəsidir. Təsadüfi deyil ki, Avropa Komissiyası Azərbaycanı etibarlı tərəfdaş və Pan-Avropa enerji təchizatçısı kimi tanıyır. Bir sözlə, bugün Azərbaycandan nəql olunan neft və qaz bir çox ölkələrin enerji təhlükəsizliyində
və əslində onun möhkəmləndirilməsində həqiqətən böyük dəyişiklik yaradır. Buna yaşıl enerji mənbələrimizi, o cümlədən Azərbaycandan Avropaya gedən, qismən Qara dənizin dibi ilə çəkilən yeni enerji kabelinə əlavə etsək, bu məsuliyyətimizin digər təzahürü və bir çox ölkələrlə sıx tərəfdaşlıq münasibətlərimizin nümayişidir. Təkcə enerji sərvətlərinin olması kifayət deyil. Siz gərək qonşularınızla, onların qonşuları ilə yaxşı münasibətdə olasınız ki, enerji, təhlükəsizlik və bağlantı layihələrini icra edə biləsiniz. Bağlantı məsələlərinə gəldikdə mən demək istəyirəm ki, son geosiyasi dəyişikliklərdən irəli gələrək Azərbaycandan keçən yüklərin daşınması həcmi kəskin şəkildə artmışdır. Biz bunun üçün yaxşı hazırıq, çünki biz üzərimizə düşən işi artıq icra etmişik. İndi isə biz sadəcə dəniz limanı, dəmir yolu infrastrukturunun buraxılış qabiliyyətini artırmalıyıq ki, son illər ərzində Azərbaycana istiqamətləndirilmiş bütün yükləri qəbul edə bilək. Beləliklə, əlbəttə ki, bölgəmizin, Cənubi Qafqaz bölgəsinin geosiyasi əhəmiyyəti artır və həmin bölgədə biz sülhün bərqərar olunması üçün hələ də çalışırıq. COP-la bağlı əlavə daha nəyi deyə bilərəm? Birincisi, çox çətin idi, çünki biz tədbiri bir ildən az olan müddətdə təşkil etməli idik. Adətən ölkələrə hazırlaşmağa 2 il vaxt verilir. Bu, yekdil rəy əsasında uğurla həyata keçirildi. İkincisi, biz nəticələrə nail olmalı idik. Burada bizə şaxələndirilmiş xarici siyasətimiz kömək etdi. 4 il ərzində 120 ölkəni birləşdirən təşkilatda qoşulmama hərəkatında sədrlik etdik və fərqli durumda olan üzv dövlətlərə, o cümlədən Covid vaxtlarında 80-dən artıq ölkəyə humanitar və maliyyə yardımı göstərməklə onlara fəal dəstək verdik. Eyni zamanda biz Avropa tərəfdaşları ilə fəal əlaqədə olaraq qlobal cənub ilə qlobal şimal arasında körpü salan tərəf kimi öz rolumuzu gördük. Düşünürəm ki, biz uğur qazandıq. Çünki COP29 zamanı bir sıra mühüm məsələlər üzərində razılığa gəlmək asan deyildi. Əsas mərhələlərdən, nailiyyətlərdən biri 10 ildən artıq keçilməz nöqtə olan Paris sazişinin 6-cı maddəsi üzərində konsensus idi. 10 ildən artıq idi ki, tərəflər razılığa gələ bilmirdi. Lakin biz burada konsensus əldə edə bildik və karbon bazarını işlək etdik. Bir sözlə, bu prosesin gələcəkdə inkişafı üçün çox əhəmiyyətlidir. Digər mühüm nailiyyət ondan ibarət idi ki, Bakıda COP29-da biz bərpa olunan enerji layihələri üçün maliyyələşmənin əvvəlki 100 milyarddan 300 milyard dollara qədər artırılmasına nail olduq. Bəli, bilirik ki, bəzi ölkələr bundan tam razı qalmadı. Onlar daha böyük artım istəyirdilər. Lakin düşünürəm ki, bizdə maliyyələşmənin 3 dəfə artırılması lazımınca qiymətləndirilməlidir. Buna görə Bakıdakı COP29 Bakı sıçrayışı adlandırıldı və bu mühüm irsdir. Deməliyəm, əfsuslar olsun ki, bu qlobal beynəlxalq tədbir bəzi qərb medialarında kampaniya ilə müşayiət olundu. Prezident Trump onları yalan, saxta xəbər adlandırır və onunla tam razıyam. Bu, Azərbaycanı gözdən salmaq, bizi qaralamaq, şayələr və müxtəlif dezinformasiya yaymaq kampaniyası idi. Bizi ittiham edirdilər ki, neft və qaz hasil edən ölkəyik. Lakin bizdən əvvəl bir sıra ölkələr, o cümlədən Avropada nefti və qazı olan ölkələr var idi.
Lakin dırnaqarası media tərəfindən buna məhəl qoyulmaması normal bir hal kimi qəbul olunmuşdur. Azərbaycanın neft hasilatı, məsələn, Kanadanın hasilatından 10 dəfə azdır. Bizim qlobal qaz emissiyalarında payımız cəmi 0,1%-dir. Biz isə qlobal qaz emissiyalarına ən böyük töhfə verənləri bilirik. Amma bununla belə, dövrü əsaslarla bəzən gün ərzində ondan artıq məqalə Azərbaycanın bir neft dövləti kimi təsvir edilməsinə yönəlirdi. Yəni deyirdilər ki, bir ölkə kimi biz qlobal beynəlxalq tədbirin keçirilməsinə layiq deyilik. Bütün bunlar bir neçə mərkəzdən, əslində ikisindən qaynaqlanırdı. Onlardan biri ABŞ-ın dövlət departamenti idi. Washington Post, New York Times, Politico, Newsweek və Associated Press kimi yalan xəbər mənbələri sadəcə ABŞ dövlət departamentinin təlimatlarını icra edirdilər. İkinci mənbə isə Fransa prezidentinin ofisi, cənab Macron, onların Le Monde, Figaro və digər bu kimi saxta xəbər mətbuatı idi. Bir sözlə bu COP29-un boykot edilməsinə yönəlmiş qarayaxma və böhtanın əlaqələndirilmiş kampaniyası idi. Bunun da müxtəlif səbəbləri ola bilər, lakin onlardan biri ondan ibarətdir ki, onlar bizə öz iradəsini yeridə bilmədilər. Onlar suverenliyimizin, ərazi bütövlüyümüzün tam bərpasına yönəlmiş siyasətimizi dəyişə bilmədilər. Onlar o faktla razılaşa bilmədilər ki, burada, Qafqazda öz milli maraqlarını güdən ölkə, yəni böyük bosslar qarşısında hər zaman bəli cənab deməyən ölkə var. Əfsuslar olsun ki, Fransa hökuməti hətta COP29-u boykot etmək üçün bir çox ölkələri təhrik edərək daha uzağa getdi. COP29-da iştirak etmiş dünya liderlərindən etibarlı informasiyamız var və onlar bizə bu haqda məlumat verdilər. Hətta gəlməyən rəhbərlər mesaj göndərdilər ki, şəxsən Fransa prezidenti COP29-a qarşı kampaniya aparırdı. Bu elə bir siyasətdir ki, heç bir kəsə baş ucalığı gətirmir. Buna baxmayaraq, böyük tərkibdə iştirak oldu. Qeydiyyata alınmış 77 min iştirakçı oldu. Onların sırasında 197 ölkədən təmsilçilər, 70 dövlət və hökumət başçısı var idi. COP29-u boykot edən yeganə ölkə Ermənistan idi. Ermənistan-Azərbaycan prosesinə gəldikdə biz işğal illərini, o cümlədən Ermənistanın işğalı və təcavüzü nəticəsində Azərbaycan xalqının çəkdiyi əzab-əziyyətləri yaddan çıxara bilmərik və çıxarmayacağıq. Azad olunmuş ərazilərə səfər edənlər barbarlıq səviyyəsini görə bilər. Bütün şəhərlərimiz xarabalığa çevrilib. İndi isə biz onları yenidən tikirik. Hər bir şey yerlə yeksan olunubdur və bu kəndlərimizə, şəhərlərimizə qarşı bilərəkdən urbitsid idi. Dinimizə və tarixi irsimizə qarşı bilərəkdən zərbə idi. 65 məscid dağıdılıb və nəinki Azərbaycanlıların, o cümlədən bütün dünya müsəlmanlarının hisslərini təhqir etmək üçün orada donuz və mal saxlayıblar. Biz bunu yaddan çıxarmayacağıq. Biz 613 insanın, onlardan 60-dan çox uşağın və 100-dən artıq qadının ermənilər tərəfindən qətlə yetirildiyi Xocalı soyqırımını yaddan çıxarmayacağıq. Lakin eyni zamanda biz gələcəyə nəzər salmalıyıq. Biz Cənubi Qafqazda sülhə nail olmalıyıq. Bu baxımdan Azərbaycan sülh prosesinin təşəbbüskarı olub. Əslində Azərbaycan hətta bugün Ermənistanla müzakirə olunan və əsasən razılaşdırılmış sülh sazişi layihəsinin, həmin sülh müqaviləsinin müəllifidir. Bəndlərin əksər hissəsi razılaşdırılıbdır.
Mübarizəmiz ədalət, beynəlxalq hüquq və layiəqətimiz üçün mübarizə idi. BMT-nin Təhlükəsizlik Şurasının 27 il kağız üzərində qalan qətnamələrini icra etdik. Əgər torpağımızı güclə azad etməsəydik, onlar növbəti 27 ildə kağız üzərində qalardı. Burada biz mühüm meyara gəlib çıxırıq ki, bəzən sülhə nail olmaq və ədaləti bərpa etmək üçün siz gücdən istifadə etməlisiniz. Bugün biz bunu görürük. Görürük ki, Avropa İttifaqı güclü hərbi potensial qurmaq üçün bugün öz siyasətini necə dəyişməyə çalışır. Görürük ki, digər ölkələr öz resurslarını hərbi potensialına və infrastrukturunun qurulmasına yönəldir. Biz bunu ən azı 20 ilə etdik. 2005-ci ildən etibarən etdik və ərazimizi azad edən separatçılara son qoyan güclü ordu yaratdıq. Bir sözlə, bugün ərazi bütövlüyü və suverenliyin tam bərpası nəinki Azərbaycan xalqının güclü iradəsinin təzahürüdür, o cümlədən beynəlxalq ədaləti nümayiş etdirir. Eyni zamanda, əlbəttə, artıq qeyd etdiyim kimi, bizim yaddaşımız yaxşıdır. Hamımız xatırlayırıq ki, 2-ci Qarabağ müharibəsindən əvvəl Ermənistanın cari hökuməti özünü necə aparırdı? Hamımız Qarabağ Ermənistandır söyləyən Ermənistan rəhbərinin bəyanatlarını xatırlayırıq. Bu, Xankəndidə deyilmişdir. Hamımız işğal olunmuş Şuşa şəhərində onun davranışını xatırlayırıq. Bunu internetdə tapa bilərsiniz. Çox maraqlı videodur. Bugün bəzi Avropa bürokratları Ermənistanı sülh güvərçini kimi təqdim etməyə çalışırlar. Lakin onlar həmin hökumətin keçmişdə nəyi etdiyini yaddan çıxarırlar. Onlar yaddan çıxarırlar ki, 2-ci Qarabağ müharibəsində ermənilər bizim şəhərlərimizi, kəndlərimizi atəşə tuturdu. 100-dən artıq vətəndaşımızı həmin raketlərə, ixracı qadağan olunmuş İskəndər M raketinə görə itirdik. Biz hələ də suala cavab almamışıq. Ermənistan ordusu İskəndər M raketini necə əldə edib? Çünki Rusiyada bu raketin ixracı yasaqdır. İnanmayanlarsa buradan cəmi 5-10 dəqiqəlik yoldur. Getsinlər Hərbi Qənimətlər Parkına və Şuşada tapdığımız İskəndər M raketini görsünlər. Biz onu artıq 2021-ci ilin yazında tapdıq, çünki o qarın altında qalmışdır. Biz Şuşanı azad etdiyimiz zamanı o şəhərə atılmışdı. Bu, Ermənistanın baş nazirinin əmri ilə edilmişdi. Gəncə, Tərtər, Bərdə, Mingəçevir, Ağcabədi və bir çox digər şəhərlər dövrü olaraq Ermənistanın atəşinə tutulurdu. Biz isə bunu etmədik. Biz Ermənistan ordusuna, işğalçı Ermənistanın ordusuna qarşı mübarizə aparırdıq. Onlar isə mülki şəxslərlə mübarizə aparırdı. Fərq bundadır. Bu, 1-ci Qarabağ müharibəsində də eyni idi. Onlar bir növ bufer zonası yaratmışdılar. Belə adlandırırdılar. Əslində isə bu, işğal olunmuş ərazilər idi. Onlar yüz minlərlə Azərbaycanlını qovdular və etnik təmizləmə apardılar. Biz bunu heç vaxt yaddan çıxarmayacağıq. Sizə bir məsələni də deyə bilərəm ki, Ermənistana etimad səviyyəsi sıfıra bərabərdir. Beləliklə, biz onların hər hansı bir sözünə inanmırıq. Çünki onlar elə insan deyirlər ki, biz inana bilək, o cümlədən onların indiki hökuməti. Bir daha, bütün bunlar göstərir ki, onların dediyi bizim üçün sıfır məna kəsb edir. Bizə sənədlər, yazılı kağızlar lazımdır. Bizə lazımdır ki, onların konstitusiyasında Azərbaycana qarşı ərazi iddiaları olmasın. Orada Azərbaycana qarşı ərazi iddiaları hələ də qalır. Bizə lazımdır ki, ATƏT-in Minsk qrupu buraxılsın. Biz bu mesajı Ermənistana çatdırırıq və deyirik ki,
Minsk qrupunun saxlanılmasında məntiq yoxdur. O, Qarabağ məsələsinin həlli üçün yaradılmışdır. İndi Qarabağ məsələsi həll olunub. Ermənistan Qarabağı Azərbaycanın ərazisi kimi tanıyır. ATƏT-in həmin qrupunun buraxılması üçün ümumi müraciətdə siz bizə niyə qoşulmursunuz? Onlar istəmirlər. Belə çıxır ki, onlar bunu bir ayağını ərazimizdə yer saxlamaq üçün edirlər. Əlbəttə ki, virtual olaraq. Onların silahlanması bu nəyi göstərir? Bu göstərir ki, onlar yeni müharibəyə hazırlaşırlar. Kim onları yenidən müharibəyə sürükləyir? Fransa və onun prezidenti. Onların Ermənistanı təchiz etdiyi məhvedici silahlar bizə qarşı yönəlir. Bugün başqa yerdə lazım ola biləcək Caesar haubitsaları Ermənistana göndərilir. Əslində, Avropa İttifaqının kəşfiyyat missiyası olan dırnaqarası Avropa monitoring missiyası gecə-gündüz cəsus kimi sərhədlərimizdə dayanır və baxırlar ki, bəlkə haradan bir yerdən girə bilsinlər. Bizim də həmin dırnaqarası monitoring missiyası barədə kifayət qədər kəşfiyyat məlumatımız var. Avropanın sülh fondu milyonlarla dolları Ermənistanı silahlandırmaq üçün ona verir. Bəli, onlar deyir ki, bu pul qeyri-məhvedici hərbi qurğular üçündür. Birincisi, bunu kim yoxlaya bilər? İkincisi, siz onlara 10 milyon verirsiniz və sonra isə digər 10 milyon planlaşdırılır. Beləliklə, Ermənistana silah almaq üçün pula qənaət imkanı yaranır. Nəinki Fransa onlara məhvedici silahlar göndərir. Onda onlar bunu niyə edir? Onlar nəyə hazırlaşır? Əgər sülh istəyirlərsə, buna ehtiyac yoxdur. Dəfələrlə biz bu məsələni erməni nümayəndələrinin və onların Brüsseldəki yeni ağalarının qarşısında qaldırmışıq. Çünki onlar indi böyük qardaşını dəyişiblər. Bugün bu Brüsseldir. Prezident Trump'ın qələbəsinə qədər bu dövlət departamenti USAID idi. Məhz indi ciddi problemlərlə üzləşən Menendez kimi rüşvətxor Amerika siyasətçiləri idi. Menendez siyahıda hələ sonuncu deyil. Necə deyərlər, bir qaranquşla bahar olmur. Xeyli digərləri var ki, erməni pulunu ciblərinə qoyurlar. Mən onların adlarını çəkə bilərəm. Adları məlumdur. Cənab Adam Schiff, cənab Frank Pelloni və xanım Nancy Pelosi və bir çox digərləri var. Onlar 10 illiklər ərzində Azərbaycana hücum çəkmək və onu gözdən salmaq üçün Birləşmiş Ştatlarda erməni diaspor təşkilatlarından pullar alıblar. Beləliklə, biz Prezident Trump'a bataqlığın qurudulmasında uğurlar arzu edirik. Bu asan deyil, lakin edilməlidir. Həmçinin biz USAID-nin Azərbaycanda qeyri-qanuni fəaliyyəti ilə bağlı Amerikanın orqanları ilə məlumat mübadiləsinə hazırıq. Onlar insanlara necə rüşvət verirdilər, onlar qeyri-qanuni maliyyə kanallarından necə istifadə edirdilər, onlar Azərbaycanın qanunlarını və normalarını necə pozurdular. İndi məsuliyyətli olmaq vaxtı yetişib. Biz əlimizdə olan bütün informasiyanı təqdim etməyə hazırıq. Bir mənalı olaraq forumda yeni geosiyasi vəziyyət müzakirə olunacaqdır. Siz yəqin mənim şərhlərimdən təsəvvür edirsiniz ki, biz hazırda Amerikada nə baş verirsə ona çox böyük maraq göstəririk. Nəyə görə? Səbəb çox sadədir. Çünki cənab Antony Blinkenin Azərbaycana aid siyasəti əslində 30 il qurduğumuz ABŞ-Azərbaycan münasibətlərini heçə indirdi. Biz hər zaman ABŞ-ın çox etibarlı, yaxın tərəfdaşı olmuşuq. Biz onlara lazım olanda onlarla idik. Biz onlara İraqda lazım olanda qoşunla onlarla idik. Biz onlara Əfqanistanda lazım olanda 2001-ci ildə Əfqanistanda əməliyyatlara qoşulan ilk qeyri-NATO ölkələrindən idik və oradan sonuncu çıxdıq.
Lakin biz çıxandan sonra onlar bizə sanksiya tətbiq etdilər. Xatırlayıram ki, bu Azərbaycanda böyük məyusluq yaratdı. Mən onların bəzi nümayəndələrinə söylədim ki, biz sizə necə inana bilərik? Biz sizə lazım olanda sanksiyanı dayandırırsınız. Biz sizə artıq lazım olmayanda sanksiyanı yenidən tətbiq edirsiniz. Onda uzunmüddətli münasibətləri sizinlə necə qura bilərik? Beləliklə, çox maraqla baxırıq. Birincisi ona görə ki, biz Azərbaycanda Dövlət Departamentinin bütün səylərinə baxmayaraq ABŞ-Azərbaycan münasibətlərini uçurumdan tam xilas etdik. İkincisi, ümid edirik ki, yeni administrasiya ilə Cənubi Qafqaz, sülh, təhlükəsizlik, antiterror əməliyyatları regionumuzun müasir inkişafı üçün hər zaman vacib olmuş güclü tərəfdaşlığımızı yenidən quracağıq. Birmənalı olaraq bugün forumda bütün natiqləri dinləmək çox maraqlı olacaq. Həmişə olduğu kimi əminəm ki, forum və onun üzvləri, xüsusən də indi kəskin geosiyasi dəyişikliklərdən sonra keçirilən tədbirdə ideya və yanaşmalar irəli sürəcəklər. Bir daha bizimlə olduğunuza görə təşəkkür edirik. Dəvətimizi qəbul etdiyinizə görə minnətdarıq və foruma uğurlar arzu edirəm. Accepting our invitation and wish the forum success. Thank you. Thank you, Mr. President. Təşəkkür edirik, cənab prezident. Və indi isə böyük məmnuniyyətlə və şərəflə zat-ı aliləri Albaniya Respublikasının prezidentinə söz vermək istəyirəm. Cənab Bayram Bega. Təşəkkür edirəm. Sabahınız xeyirli olsun. Hörmətli Prezident Əliyev, icazə verin. Fikirlərimi təşəkkür sözləri ilə başlayım. Dəvətə görə minnətdaram. Və qonaqpərvərliyə görə təşəkkür edirəm və sizi əmin edə bilərəm ki, COP29 böyük nailiyyət idi ölkə üçün. Hörmətli Prezident Əliyev, hörmətli qonaqlar, dəyərli qonaqlar, hörmətli dostlar və qonaqlar, sizinlə bərabər olmaq bizim üçün çox böyük şərəfdir. Biz çox tərəfli dialoqa sadiqliyimizi nümayiş etdiririk. Bugünkü günün şüarı çağırışların fürsətlərə çevrilməsidir. Bu sadəcə məqsəd deyil, həmçinin ehtiyacdır. Nizami Gəncəvi Qlobal Bakı Forumu çox mühüm bir forumdur və ümid qeyri-müəyyənlik dünyasında ümid yaradan bir forumdur. Və pandemiyadan əvvəl və dünyada baş verən silahlı münaqişələr artıq dünyanı dəyişib və müəyyənlik qeyri-müəyyənliklə əvəz olunub. Böhran genişlənir və dünya səviyyəsində qeyri-sabit vəziyyət inkişaf edir. Müxtəlif bölgələrdə münaqişələr davam edir və tarixin kölgələri müasir dünyanı üstələyir bəzi hallarda. Çağdaş dünyamız yalnız siyasi böhranla üzləşməyib, eyni zamanda iqtisadi tənəzzüldə baş verir. Bugün dünya keçid dövründədir və bu keçiddən azadlıq, demokratiya, insan layaqəti, ədalət və təhlükəsizlik kimi məfhumlar sınaqdan keçməkdədir. Burada münaqişələr var, kiber təhlükələr, mütəşəkkil cinayətkarlıq və saxta məlumatlar dominantlığa çalışır və beləliklə bizdən cəsarət tələb olunur, birlik tələb olunur və gücün istifadəsi ədaləti əvəzləməyə çalışdığı bir dövrdə cəmiyyətlər və nəsillər iflasa uğrayır və düşünürük ki, çağırışlar yeni imkanlar yaratmaqdır. Çağırışlar yeni dünya düzəni üçün
sınaqdır. Ukraynadakı münaqişə və digər münaqişələr bizim təhlükəsizliyi sarsıdır və kontinental və qlobal səviyyədə əməkdaşlığa böyük təhdiddir. Və biz sülhün bərpasını mümkün etməliyik. Və biz sərhədləri qorumalı və dövlət suverenliyinin qorunmasına çalışmalıyıq. Milli çağırışlar mütəşəkkil cinayətkarlıqla mübarizə və kiber cinayətlərlə mübarizədən ibarətdir. Və bunlar sözsüz ki, regional və beynəlxalq səviyyədə bizim əməkdaşlığı tələb edir. Qeyri-qanuni miqrasiyanın Avropaya axını bir daha onu göstərdi ki, sərhədlərdə nəzarət bu baxımdan kifayət deyil, çünki bu bütövlükdə həmin axının qarşısını ala bilmir və mexanizm tam işlək deyil. COVID-19 pandemiyasının idarə edilməsi təcrübəsi onu göstərdi ki, ən effektiv həllər vahid reaksiya mexanizmindən irəli gəlir və elm və texnologiyaya uzun müddətli investisiyalar yatırmalıdır. Biz texnoloji inkişafa dəstək olmalıyıq, süni zəkanı inkişaf etdirməliyik və bu fərdləri, icmaları və xalqları yeni fəsilə keçməyə, yeni mərhələyə keçməyə imkan yaradacaq. Və beləliklə, bu həyatımızın hər bir sahəsinə aid olacaq. Biz öz dəyərlərimizə sadiq qalmalıyıq. Çağdaş dünyada ən çox texnoloji inkişaf edən bir dövrdür çağdaş dünya. Və bu da heç asanlıqla mümkün olmayıb. Bir çox çağırışlardan keçmişik və cəsarət və aydın bir baxış lazımdır ki, sülh və təhlükəsizliyi, iqtisadi inkişafı və siyasətləri vətəndaşlarımızın xeyrinə çevirək. Bizə elə bir dünya lazımdır ki, iqtisadiyyat dayanıqlı olsun, münaqişələr həll olunsun, nəinki həll olunmamış qalsın və cəmiyyətlərimiz güclənsin, parçalanmasın, daha çox həmrəy olsun və sülh çox tutarlı və möhkəm əsaslarda qurulsun. Bu, sözsüz ki, sabahki dünyanı, gələcək dünyanı daha da yaşamı üçün məqbul edəcək. Xanımlar və cənablar, öz ölkəmin təcrübəsindən deyə bilərəm ki, bu, çətin və çağırışlı, qalmaqallı bir dövrlər keçib. Albaniya bunu yaşayıb, totalitarizmdən demokratiyaya keçib. Təhlükəsizlik olmayan dövrdən NATO üzlüyünə, mərkəzləşdirilmiş iqtisadiyyatdan azad iqtisadiyyata və təcrid olunmuş ölkədən ildə 10 milyona qədər turist cəlb edən ölkəyə çevrilmişik və hazırda biz Avropa İttifaqına üzv olmağa yaxınıq. Albaniya demokratiyaya üstünlük vermişdir. Albaniya Amerika Birləşmiş Ştatları ilə tərəfdaşlığına sadiqdir. Çünki biz inanırıq, Avro-Atlantik dəyərlərə inanırıq. Biz Avropa İttifaqına üstünlük veririk. Və bu, sülhün, təhlükəsizliyin və firavan yaşamın zəminidir. Albaniya həm ölkə daxilində, həm də ölkə xaricində olan albanları birləşdirərək çağırışları fürsətlərə çevrilib. Biz, gənc nəslimiz iddialıdır və bu prosesdə mühüm rola malikdir. Hörmətli iştirakçılar, hörmətli dostlar, Albaniya tam şəkildə inanır ki, əməkdaşlıq və dialoq fövqəl əhəmiyyətli məsələlərdir və onlar bizə gələcəyi gətirəcək. Biz düşünürük ki, sülh və təhlükəsizlik olmadan heç nəyə nail olmaq mümkün deyil. Buna görə biz dialoq və demokratik sabitliyə olan sədaqətimizi bir daha ifadə edirik. Çıxışımız sonunda istərdim Albaniya ilə Azərbaycan arasında dostluq haqqında söz açım. Bizim uzun müddətli dostluğumuz bizim qarşılıqlı əməkdaşlıqda öz əksini tapır. Ələlxüsus iqtisadiyyat və infrastruktur layihələri nəzərdə tuturam. Mən bu əməkdaşlığa və onun inkişafına sadiqəm. Bu bizim xalqların marağına cavab verir və biz birgə xalqlarımızla, qonşularımızla, tərəfdaşlarımızla gələcəyi birgə qura bilərik. Baxmayaraq ki, coğrafi baxımdan biz yaxın deyilik və bu forum çox gözəl bir platformadır. Sülh, təhlükəsizlik və inkişaf naminə qurulan çox gözəl bir müstəvidir. Hər birinizə uğurlar diləyirəm və xoş gün arzulayıram. Təşəkkür edirəm.
Thank you, Your Excellency, for these very important remarks. Təşəkkür edirik zati aliləri çox mühüm çıxışa görə. İndi isə böyük şərəflə sözü The chairperson of the presidency xanım of Zelka Bosnia and Herzegovina. Svijanoviç, Bosniya və Hersegovinanın rəyasət heyətinin sədrinə verirəm. Təşəkkür edirəm. Sabahınız xeyir, cənab prezident, hörmətli iştirakçılar. Bu mühüm müzakirəyə dəvətə görə təşəkkür edirəm. Biz dünyada bir çox qalmaqallı və çətin bölgələr haqqında danışırıq və doğrudan da bu çağırışlar fürsətlərə çevrilə bilərmi? Mən də belə bir ölkəni təmsil edirəm ki, bizdə 30 il ərzində konstitusiyon və siyasi böhran uzun müddətli olub və bir çox fəsadlarını yaşamışıq. Ümumi danışsaq, hamı gözləyir ki, beynəlxalq münasibətlər hansı duruma çatacaq və hazırda Trump administrasiyası bunu necə dəyişəcək. Və deyim ki, Amerikanın deep state'i, yəni dərin hökuməti bir çox hallarda Bosniya-Hersegovinanın da qurban kimi seçmişdir ki, burada da müəyyən proseslərə təsir etməyə çalışırdı və onu mərkəzləşdirilmiş dövlətdən təmərküzləşdirilmiş dövlətə çevrilməyə çalışırdı. Və bununla da uğursuz bir dövlət olacaqdı və bu vahid bir milli mənsubiyyəti olmayan xalqlara çevriləcəkdik. Əsas alətlərdən biri məhkəmə sisteminin silahlandırılmasıdır və bizim Konstitusiya Məhkəməsində 3 xarici hakim var idi və digər hakimlər də var idi ki, onlar sülh sazişini, öz təsirini, mənfi təsirini göstərirdi. Və bu, öz növbəsində və bu Konstitusiya Məhkəməsi bizim konstitusiyanı dəyişir və mövcud konstitusiyanı müdafiə etmir. Digər nümunə bu BIH və Bosniya-Hersegovina məhkəməsidir. Və burada siyasi məhkəmə bir qətnamə ilə başa çatıb ki, o Bosniya-Hersegovinanı zorakılıq mənbəyinə çevrilir. Serbiya prezidenti çalışmışdır ki, öz konstitusiyon hakimiyyətini icra etsin və orada öz iradəsini tətbiq etsin. Bu konstitusional öhdəlikləri çərçivəsində bu konstitusiya sahətlərinə təsir etmişdir və onları pozmuşdur. Və beləliklə, heç bir digər prezident oxşar bir hərəkət etməyib. Bu, ona görə baş verir ki, xarici Christian Schmidt yüksək elçi adlandırırdı və o hakimiyyəti mənimsəmişdir və beynəlxalq hüquq, Daytona prinsiplərini və Bosniya-Hersegovinanın konstitusiyasına və Serbiya Respublikasının konstitusiyasına laqeyd yanaşaraq öz iradəsini yer etməyə çalışırdı və öz qeyri-qanuni və avtokratik qərarlarını yeritməyə çalışırdı və seçilməyən bir xarici konstitusiyaya zid olaraq və qanunvericiliyə zid olaraq qərar vermişdir ki, bizim cinayət məhkəməsi sistemi dəyişsin və bir cəza mexanizminə çevrilsin. Bosniya-Hersegovinanın seçilmiş şəxslərinə cəzaya çevrilsin. Və bu, müharibənin bir nümunəsidir. Müasir hüquqi sistemin yanlış istifadəsidir və bu siyasi müxalifəti ədalət başlığı altında irəli çəkilməsidir və bu əslində heç kimi təmsil etməyən bir qruplardır. Biz gördüyümüz odur ki, hesablanmış bir yanaşma var, demokratik seçilən şəxslərin yerindən tərpədilməsi üçün və sosial dəyərləri sarsıtmaq üçün Bosniya-Hersegovina bu proseslərdən çıxmalıdır və doğrudan da həqiqətən demokratik sistem seçməlidir ki, yalnız demokratik seçilmiş şəxslər, nümayəndələr siyasəti müəyyən etsin və qanun insanlara xidmət etsin, seçilməmiş və heç bir seçicinin səsini təmsil etməyən şəxslərə xidmət etməsin. Məhkəmə sisteminin sui-istifadəsi seçilmiş və Serbiyanın nümayəndələrinin Daytona sazişlərinə qarşı addım atması bizim Respublikaya və bizim insanlara qarşı təhdiddir və həmçinin ümumiyyətlə hamıya qarşı təhdiddir. Və beləliklə, Almaniyanın cavabı
və Almaniyanın bu məsələlərlə münasibəti bizim daxili siyasətdə bu münaqişəni daha da dərinləşdirir və biz yalnız və yalnız bunun mənfi təsirlərini görürük və Bosniya-Herseqovinada da biz bunun şahidi olmuşuq və beləliklə demokratiya haqqında danışanda və yeni dünya düzəni haqqında danışanda həqiqi əhalinin hüquqlarını qorumaq üçün həqiqi mexanizmlər haqqında danışanda Bosniya-Herseqovina bir müstəmləkədir və bəlkə də yeganə mövcud olan müstəmləkədir və təəssüf ki, Bosniya-Herseqovina haqqında tam mənada danışmaq istəmir, tam vəziyyəti başa düşmək istəmir. Xaricilərin yanlış addımları beynəlxalq ictimaiyyətdən gizlənilir və düşünürəm ki, çox gözəl bir imkandır və mən iştirak etdiyim bütün forumlarda bu məsələ haqqında, ədalətsizlik haqqında, səhv addımlar haqqında danışıram və xaricilərin gördüyü fəaliyyətləri tənqid edirəm. Bosniya-Herseqovina yalnız və yalnız daxili dialoq vasitəsilə irəli gedə bilər. 3. Daxil olan xalqların, ölkədə yaşayan əsas xalqların nümayəndələri bir yerdə oturub müzakirə etməkdir. Və bu ölkə Christian Schmidtin deyil, Avropa İttifaqının deyil, ABŞ-ın deyil və yaxud da digərlərinin deyil, bizim ölkəmizdir. Və odur ki, yeganə burada çıxış yolu dialoqdur, ünsiyyətdir və biz birgə yaşamdır. Bizim gələcəkdə birgə yaşamımızdır. Təşəkkür edirəm, cənab prezident, təşəkkür edirəm ki, biz öz hekayələrimizi və fikirlərimizi burada paylaşa bilirik. Təşəkkür edirik zati aliləri. Sözü Gordana Slijanovska-Davkova, Şimali Makedoniya Respublikasının prezidenti. Buyurun. Təşəkkür edirəm. Hörmətli prezident Əliyev, zati aliləri, xanımlar və cənablar. Fürsətdən istifadə edib bizim çox gözəl ev sahibinə təşəkkürümü ifadə etmək istəyirəm. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə dəvətə görə minnətdarlığımı bildirirəm və onlar 12-ci Qlobal Baku forumunda Azərbaycanda iştirakı üçün bizi dəvət ediblər. Coğrafi məsafəyə baxmayaraq, bizim iki dost ölkəmiz dərin bağlara malikdir. Bu iki ölkə bəşəriyyətin kəsişdiyi nöqtələrdə yerləşir və burada çox millətli, çox dinlərə malik insanlar birgə yaşayıb və hər iki ölkə 91-ci ildə müstəqilliyini qazanıb və öhdəlik olaraq çox tərəflilik və əməkdaşlıq kimi dəyərləri seçib. Həmçinin digər bir məsələ var ki, bizim iki ölkə üçün oxşardır. Azərbaycan odlar yurdudur. Mən isə Günəş ölkəsini təmsil edirəm və Günəş bizim Makedon şairlərinin biri demişdir ki, ən qədim odlardan biridir insanın qazanda bildiyi və son bir neçə gün ərzində Azərbaycan Respublikasına rəsmi səfər çərçivəsində çox geniş müzakirələr aparmışıq və təşəkkür edirəm hörmətli prezident Əliyev qonaqpərvərliyə görə. Azərbaycanın qonaqpərvərliyi həmçinin beynəlxalq səviyyədə Qlobal Bakı forum vasitəsilə daha da tanınır. Hazırda forum dünyada son illər ən qabaqcıl platformalardan birinə çevrilib və burada bir neçə nəsil liderlərin müdrik, dərin fikirləri və ideyalarının paylaşdığı bir yerdir və bu regional və beynəlxalq məsələlər ətrafında qurulan bir forumdur. Hörmətli qonaqlar, bu məsələlər 25-ci ildə xüsusilə əhəmiyyətlidir, çünki bu ili hamı keçid bir ili kimi düşünür, dəyişikliklər ili kimi düşünür. Gün bə gün yeni suallar ortaya gəlir, lakin onların cavabları yoxdur. Dünya çox fərqli bir məkana çevrilir. Çox tərəflilik qütbləşməyə yol açıb, siyasi mübarizəyə yol açıb və birgə təhlükəsizlik sistemini
sarsıdır. Birləşmiş Millətlər Təşkilatı qütbləşən bir quruma çevrilir. Lazım olan vaxtı istənilən nəticə vermir və dünyada konsensus artıq sual altındadır. Biz yeni mərhələdə necə yaşamalı və burada qərarlar və beynəlxalq sistemə əsaslanan qərarlar dəyərdən düşdüyü dövrdə necə yaşamalıyıq? Bir neçə gün əvvəl Almaniya prezidenti Steinmeier München Təhlükəsizlik konfransında qeyd etmişdir ki, güc yeni dünya düzəninin aparıcı dəyəri olmamalıdır. Çünki bu, bəşəriyyətin əldə etdiyi nailiyyətləri 80 il əvvəl BMT-nin təsis olunduğu günlər qərara gəldiyi və bizi birləşdirən dəyərləri heçə endirəcək. Yeni qaydalar nədən ibarət olacaq? Nəyə əsaslanacaq? Pacta sunt servanda prinsipinə əsaslanacaq və yaxud da güc prinsipinə əsaslanacaq. Bu dəyərlər toqquşmasıdır, reallığın toqquşmasıdır, yoxsa maraqların toqquşmasıdır. Və ümumiyyətlə, bu böhranın öhdəsindən gələ biləcəkmi və qarşımızda olan bu çağırışların öhdəsindən birgə qaydalarla öhdəsindən gələ biləcəkmi və ümumiyyətlə gələcək gənc nəsili üçün və gələcək nəsilləri üçün biz hansı dünyanı buraxıb gedəcəyik və düşünürəm ki, bu il Bakı Qlobal Forumunda müzakirə edəcəyimiz suallar sırasında bunlar da var. Mənim üçün böyük şərəfdir ki, 3-cü paneldə Birləşmiş Millətlər Təşkilatının gələcək naminə fəaliyyətlərinə həsr olunmuş forumda da çıxış edib fikirlərimi bildirə biləcəm. Bildiyiniz kimi, vaxtilə ABŞ Dövlət Departamentinin dövlət katibinə Nobel sülh mükafatı verilmişdir. Sırf 80 il əvvəl BMT-nin təsis olunmasına görə müraciətində dövlət katibi qeyd etmişdir ki, insanlar üçün və xalqlar üçün əsas məsələ odur ki, onlar kifayət qədər əziyyət çəkiblərmi? İbrət dərsi çıxarılıblarmı ki, şübhələri, yanlış təsəvvürləri arxada qoyub, birləşib vahid dəyərlər naminə, vahid maraqlar naminə inkişaf etsinlər. Və burada vahid maraqlar uzun müddətli sülhə yol açır və bu, insanların yaratdığı texnologiyanın açdığı yeni imkanlardan istifadə edib bəşəriyyətin inkişafına, təkamülünə yönəltməliyik, nəinki onun dağıdılmasına. Mən səmimi qəlbdən inanıram ki, Bakı Qlobal Forumu yeni düşüncələr üçün bir gözəl məkan olacaq və bu fikirlər, bu ali vahid maraqları qorumaq üçün və yaşatmaq üçün gözəl bir imkan olacaq. Təşəkkür edirik. Sonra Latviyanın sabiq prezidenti Vaira Vike Freiberga çıxış edərək 12-ci Qlobal Bakı Forumunun fikir müxtəlifliyini təmsil edən insanları neytral və mehriban mühitdə bir araya gətirdiyini bildirdi. Sabiq prezident forumun dünyanın qlobal çağırışları ilə bağlı fikir mübadiləsi aparılmasına imkan yaratdığını vurğuladı. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Məşvərət Şurası adından və həmkarım İsmail Serəgəldin adından Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə təşəkkür sözləri ilə başlamaq yerinə düşər. Həm bu təşəbbüsün başlanmasına görə, həmçinin davamlı şəkildə onun inkişafına görə Prezident və təsdiq etmişdir və bu ideyanın dəstəkləmişdir və getdikcə dünyanın müxtəlif dövlətlərindən getdikcə artan sayda liderlərin, fərqli fikir daşıyan insanların birləşməsi üçün çox neytral və dostcasına bir mühit yaratmaq üçün dəstək göstərmişdir, qapıları açmışdır.
Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus çıxışında COP29 kimi mühüm beynəlxalq tədbirə ev sahibliyi etdiyinə görə Azərbaycana təşəkkür etdi. Mən burada COP29 üçün bir neçə ay öncə gəlmişdim və qısa müddət sonra bu cür yaxşı təşkil olunmuş tədbirə ev sahibliyi etdiyinə görə Prezident Əliyevi təbrik edirəm. Lakin ən vacibi isə mən əldə edilmiş əhəmiyyətli nəticələrə görə sizi, zatəlləri təbrik edirəm. Hamımız bilirik ki, danışıqlar asan deyildi. Lakin nəticədə iqlim maliyyəsi, qabaqlayıcı və uyğunlaşma tədbirləri üçün mühüm öhdəliklər müəyyən olundu. Bu elə qısa desək çox tərəflilikdir. Dövlətlər ümumi problemlərə gəldikdə ümumi həll variantlarının tapılmasında bir araya gəlirlər. BMT-nin Sivilizasiyalar Alyansının ali nümayəndəsi Miguel Angel Maratinos dünya düzənini təhdid edən problemləri müzakirəsi və həlli baxımından 12-ci Qlobal Bakı forumunu mühüm platforma adlandırdı. Bakıda yenidən olmaq hər zaman böyük məmnuniyyətdir və mən bu fürsətə görə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə təşəkkür edirəm. Mən çıxışıma dünən məni qəbul etdiyinə görə və bir çox mühüm məsələləri konstruktiv müzakirəsinə görə zat əlləri Prezident İlham Əliyevə təşəkkürümü bildirməklə başlamaq istərdim. Zat əlləri, bu dəfə Bakıya səfərimin qısa müddətli olmasına baxmayaraq, sıx iş cədvəlinizə vaxt taparaq məni qəbul etdiyinizə görə təşəkkür edirəm. BMT-nin Ticarət və İnkişaf Konfransının baş katibi Rebecca Greenspan son dövrlər sürətlə inkişaf edən süni zəka, yeni innovasiyaların qeyri-bərabər paylanmasına diqqət çəkdi və Azərbaycan hökumətinin bu istiqamətdə də dialoq üçün dəstəyinə görə minnətdarlığını ifadə etdi. Dəyərli həmkarlar, xanımlar və cənablar, ilk öncə Cənab Prezident, belə bir forumu təşkil etdiyinizə görə təşəkkürümü bildirirəm. Cənab Prezident, bugün bizimlə burada olmağımıza görə sizə təşəkkürümüzü bildiririk. Biz əslində sizin, hökumətinizin güclü dəstəyini hiss etdik ki, biz həmçinin burada ticari sahədə də bəzi adımların atılmasını birgə düşündük və düşünürük ki, ümumiyyətlə problemlərin aradan qaldırılmasında da, ticarətdə də bu sahədə də adımların atılması vacib olar ki, buna görə sizə təşəkkürümüzü bildiririk və burada olmamızdan olduqca məmnunuq. BMT-nin Cenevrədəki ofisinin baş direktoru Tatyana Valovaya vurğuladı ki, 12-ci Qlobal Bakı forumu beynəlxalq sülh və təhlükəsizliyin təmini üçün mühüm tədbirdir. Mən səmimi qəlbdən zat əlləri Prezident Əliyevə bizə göstərilmiş qonaqpərvərliyə görə və verdiyi dəstəyə görə və qlobal dəyişikliklər üçün bu dialoq platformanı qurduğuna görə təşəkkürümü bildirirəm. Gözəl Bakı şəhərində olmaqdan məmnunuq. Mən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə də 12-ci Qlobal Forumu təşkil etdiyinə görə minnətdaram və bildiyimiz kimi bu tədbir hər il keçirilir. Beynəlxalq Enerji Agentliyinin icraçı direktoru Fatih Birol çıxışında enerji təhlükəsizliyi və iqlim dəyişmələri məsələlərinə diqqət çəkdi və Azərbaycanı Avropanın eləcə də digər ölkələrin enerji böhranının həllində etibarlı tərəfdaş adlandırdı. Bir çox ölkələr enerji böhranı zamanı bir daha anladılar ki, Azərbaycan etibarlı və etimad doğuran tərəfdaşdır. Bu bir daha sübuta yetirildi. Mən ümid edirəm ki, Azərbaycandan Avropaya qaz ixracı gələcəkdə artacaq. Mən həmçinin ümid edirəm ki, Yaşıl dəhliz gündəliyi, Azərbaycanın yaşıl dəhliz gündəliyi Qaradənizin dibi ilə elektrik, enerji kabeli, Avropaya gedən bu kabel bu layihəyə uğurlu olacaqdır. Sonda çıxış edən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Serageldin bildirdi ki, 12-ci Bakı Qlobal Forumu dünyanın aparıcı liderlərini, beynəlxalq təşkilatların nümayəndələrini və alimlərini açıq, məzmunlu diskussiyalar üçün bir araya gətirən mühüm platformadır. Biz burada çox müxtəlif mövzular ətrafında bir-birinə fərqlənən rəyləri eşitdik və eşidəcəyik və dəyərli iştirakçılar, onların burada olması bizə körpüləri salmaq, bu məsələləri təhlil etmək imkanı yaradacaqdır. Əlbəttə ki, ənənəvi Qlobal Bakı forumu hər zaman öz rəylərinin şaxələndirilməsi ilə seçilmişdir. O cümlədən rasional arqumentlərin irəli sürülməsi ilə yadda qalmışdır.